Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi baş verib, ölən və xəsarət alan var. Kanal 13 reporta istinadən xəbər verir ki, hadisə Bakı-Qazax əsas magistral yolunun Kürdəmir rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Range Rover markalı avtomobilin sürücüsü həmin yolda hərəkətdə olarkən qəfildən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Hadisə zamanı avtomobildə olan sərnişin Bakı şəhər sakini 58 yaşlı Şükürov Elman Qüdrətoğlu elə hadisə yerində də dünyasını dəyişib. Digər sərnişin Ucar sakini 29 yaşlı Səfərəliyev Ələkbər Rafiq oğlu isə müxtəlif növ ağır bədən xəsarətləri ilə əvvəlcə Kürdəmir rayon mərkəzi xəstəxanasına, daha sonra isə Göyçay rayon mərkəzi xəstəxanasına aparılıb. Ölən şəxsin meydi isə müayinə olunması üçün Səhiyyə Nazirliyinin tibbi ekspertiza və patoloji-anatomiya birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Faktla bağlı araşdırma aparılır.